Yeni Azərbaycan Partiyasının Xaçmaz rayon təşkilatının Aksalında Azərbaycan Respublikası qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə qloballaşma və milli həmrəylik ictimai birliyi tərəfindən həyata keçirilən unudulmaqda olan adət-ənənələr adlı layihənin növbəti tədbiri keçirilib. Tədbirdə Xaçmaz rayonunun ziyalıları, mədəniyyət işçiləri, gənclər və digər ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbirdə Yeni Azərbaycan Partiyasının Xaçmaz rayon təşkilatının sədri Məhəmməd Balaqadaşov açılış nitqi ilə çıxış edərək hər kəsi salamlayıb. Daha sonra Qloballaşma və Milli Həmrəylik İctimai Birliyinin sədri Həsən Qarayev tədbir iştirakçılarını və qonaqları salamladıqdan sonra tədbirin Azərbaycan Respublikası qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə keçirildiyini bildirib. Həsən Qarayev tədbirin həmçinin Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin 2025-ci ili Konstitusiya və suverenlik ili elan etməsi ilə bağlı 28 dekabr 2024-cü il tarixində imzaladığı sərəncamına uyğun olaraq keçirildiyini bildirib. Xaçmaz rayon ağsaqqalı, mədəniyyət işçisi Nazim Ağayev milli adət-ənənələr, milli yeməklərlə bağlı ətraflı çıxış edib. Tədbir iştirakçıları alət dəyərləri, toy adət-ənənələri, milli geyim, milli mənəvi dəyərlərimiz barədə məzmunlu və mənalı çıxışlar edərək öz fikirlərini bildiriblər. Mövzu ilə bağlı çıxış edənlər Xaçmaz rayon mədəniyyət işçisi, hazırda təqaüdçüsü Süreyya Əmirova, Xaçmaz rayon Heydər Əliyev Mərkəzinin direktoru Könül Əskərova, Xaçmaz rayon Tarixi Diyarşünaslıq Muzeyinin direktoru Pakizə Mehdiyeva, Xaçmaz rayon Gənclər Təşkilatının sədri Elman Məmmədov, Yeni Azərbaycan Partiyasının Xaçmaz rayon təşkilatının məsləhətçisi Fazil Rəhmətov və digərləri layihənin müasir dövrdə vacib olduğunu vurğulayıb. Sonda İctimai Birliyin sədri Həsən Qarayev, Yeni Azərbaycan Partiyasının Xaçmaz rayon təşkilatının sədri Məhəmməd Balaqadaşova və digər tədbir iştirakçılarına minnətdarlığını bildirib.